Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Aktrisa Aydan Axundzadə aktyor həyat yoldaşı İbrahim Çingizlə bağlı paylaşım edib. Axşam Nöqtası xəbər verir ki, aktrisa evliliklərinin 3-cü ilinin tamam olduğunu bildirib. O, birgə lentə alınan görüntülərini izləyiciləri ilə bölüşüb. Aydan paylaşımına evliliyimizin 3-cü ili tamam oldu, yaxşı ki, varmısan deyə yazıb. Qeyd edək ki, cütlüyün bir qız evladı var. İbrahim əməkdar artist Çingiz Əhmədovun oğludur.